Tokyo 2020 yay olimpiya oyunlarında Azərbaycanı təmsil edən son nümayəndə heyəti vətənə qayıdıb. Milli Olimpiya Komitəsi, Gənclər və İdman Nazirliyinin rəsmilərini və idmançıları hava limanında azərkeşlər qarşılayıb. Çox sevindirəm ki, olimpiya oyunlarının gümüş medalını kazanmışam. Şükürlər olsun ki, nə bilim, yəni medalsız qalmadım. Bir çox idmançılarımız medalsız qaldı. Yəni də çox sevindirəm, Allah hamdan razı olsun ki, sağ olsunlar ki, yəni çox əziyyətlə məşqçilərim var, nə bilim, çox insan var ki, bu uğurlarımda, belə deyim də, əziyyət əməyi çox da hər birinə təşəkkür edirəm. Sevinirik hər birimiz Azərbaycan medal gətirdiyimiz üçün, bu təkcə bizim yox, bütün Azərbaycan qələbəsidir. Əlbəttə bu çətin günlərdə həm müharibə şəraiti, həm bu pandemiya şəraitində olan günlərdən sonra idmandan da yan keçməyibdi. İdmana da öz zərərini vurubdu. Bəli, bu gün biz qızıl medal ala bilmədik, amma çox sevinirik ki, medalsız ölkəyə qayıtmadıq. Medal almayan komanda yoldaşlarımıza da hamısına da arzulayıram ki, olimpiya medalını əldə eləsinlər. Bu sevinci bizim kimi onlar da yaşasınlar. Больше сил и получился самый крутой запоминающийся полуфинал. Həyəcanlanma gücümü çox alırdı. Yarım final çox ağır və yadda qalan oldu. Həlledici zərbə ilə 7-2 hesablı qələbə qazandım. Mənə görə həyəcanlanan valideynlərimin, dostlarımın emosiyalarını, necə sevindiklərini gördüm. Finalda taktikam fərqli idi. Əvvəl daha fəal döyüşürdüm, amma bu dəfə fəal olsaydım xallar buraxa bilərdim. Biraz alınmadı. Hakim və bəxtsizlik amili oldu. Mümkün olan hər şeyi etdim. Son saniyəyə qədər döyüşdüm. Sonda Avropa oyunlarındakı həlledici zərbəmi də indirdim. Sərbəst güləş üzrə Azərbaycan millisinin baş məhsisi Namiq Abdullayev bildirib ki, 7 medalın qazanılması indiki vəziyyətdə uğur hesab olunmalıdır. Neçə aylar idi ki, idmançılarımız qapalı şəraitdə məşq edə bilmirdilər açıq havada və ümumiyyətlə də çətinliklərimiz də vardı. Və ona görə də şükürlər olsun ki, Qaraqgəhdən da bizə icazə verildi. Ancaq olimpiya oyunlarına hazırlaşan idmançılarımız qapalı şəkildə hazırlaşdılar və beynəlxalq turnirlərə də getdilər. Lisensiya xarakterli yarışlarda da iştirak etdilər. Və şükürlər olsun ki, 7 medal qazanıb. Güləş Federasiyasının payına isə 3 medal, bilirsiniz ki, 1 gümüş. 2 bürüz. Bu doğrudan da bu belə bir vaxtda xalqımız üçün böyük bir uğurdur. Qeyd edək ki, Azərbaycan millisi olimpiyadada 3 gümüş və 4 bürünc medal qazanıb. Komandamızın heyətində karatəçilər İrina Zaretskaya və Rafael Ağayev, sərbəst güləşçi Hacı Əliyev gümüş medal qazanıb. Cüdoçu İrina Kinzeskaya, boksçu Alfonso Dominguez, Yunan Roma güləşçisi Rafiq Hüseynov və qadın güləşçisi Maria Stadnik bürünc medala yiyələnib. Həmidağa Məcudov, Əli Ələkbər, APA TV.